Aktyor İslam Mehrəliyevin ailəsində toy olub. Axşamazın məlumatına görə, onun bacısı Həcər ailə yatı qurub. Toy şəhər restoranlarından birində baş tutub. Toya qatılanlar arasında şovbiznes nümayəndələri də yer alıblar. Məclisdən fotonu müğənni Kərim Abbasov Instagram səhifəsində yayımlayıb. Xalq artisti Mələk xanım Əyibovanın qızı və oğlu ilə fotosu yayımlanıb. Biqaz xəbər verir ki, xalq artisti qızı Nərgiz və oğlu Nicatla fotosunu şəxsi Instagram hesabında paylaşıb. Görənlər fotoya təriflər yağdırıblar. Elə bir zamana gəlib çıxmışıq ki, ağıllılar yox, ağlı olmayanlar təbliğ olunur. Elə ondansa məsləhət görərdim ki, psixiatrik xəstəxanaya aparıb kamera qoyaq, veriliş çəkək. Heç dekorasiyada pul xərcləmək lazım gəlməz, reyting yüksək olar. Milliaz xəbər verir ki, bu sözləri şair Nüsrət Kəsəmənlinin aktyor oğlu Rəşad Kəsəmənli sosial şəbəkədə yazıb, o verilişlərdən giləylənib. Rəşad bildirib ki, telekanallarda sənətkarlara qiymət verilmir. Gör nə günlərə qalmışıq ki, efir vasitəsilə mariflənmə qalıb xəstələr, mavilərin ümidinə. İndi sağlam düşüncəli uşaq böyüdün görüm necə böyüdürsünüz? Hə, bu arada harda elə maviləri görsəz, şəkil də çəkdirin. Yoxsa başqalarından geri qalarsınız. Müğənni Günel Zeynalova əməliyyat etdirib. Axşamazın məlumatına görə bu barədə ifaçı özü xəbər verib. Günel bildirib ki, gözlərindən əməliyyat olunub. Çox xoşbəxtəm, bu gün nəhayət eynəkdən canım qurtaracaq. Görmə qabiliyyəti zəif olan və eynəkdən istifadə edən Zeynalova əməliyyatla problemi aradan qaldırdırıb. Nəzər əməliyyatınızı yaptırıb. Anlaya bilmirəm, övladını atan analar necə dözə bilirlər? Bu sözləri aparıcı xoşqədəm Hidayət qızı deyib. Övladlarını Türkiyədə həyat yoldaşı Doğuşun yanında qoyub gələn xanım aparıcı ailəsi üçün çox darıxdığını bildirib. Bir neçə saat oldu övladlarımdan ayrıldığım. Hər dəqiqə gözlərim dolur. Özümdən asılı olmayaraq gözlərimdən yaş axır. Anlaya bilmirəm övladını atan analar necə dözə bilirlər. O necə dözümdür? Mən bir neçə saata, bir neçə günə dözə bilmirəm. Onlar bu ayrılığa necə tab gətirir? 20, 30, 40 il. Biraz əvvəl anamı düşünmüşəm. 4 övlad edirik. Görəsən necə dözür? Mən bilirəm ki, qovuşacağam. Amma o, sonsuza qədər ayrılıq, bitməyən göz yaşları. Rəbbim, qəlbimdə övlad sevgisi olmayan, bu neymətin dəyərini bilməyənlərə övlad nəsib etmə. Xalq artisti Flora Kərimova hesab edir ki, qadının gözlərindəki parıltı onun sahib olduğu ən dəyərli sərvətdir. Publikas xəbər verir ki, sosial şəbəkədə olduqca aktiv olan sənətkar izləyicilərini darıxmağa qoymur. Yeni şəkillərini tez-tez Instagramda paylaşan Ulduz günü-gündən cavanlaşması ilə diqqət çəkir. Eyni zamanda maraqlı fikirlərini bölüşür. Qaynana filminin müasir versiyası ilə tamaşaçıların qarşısına çıxmağa hazırlaşan bənzərsiz səs sahibi xanımlara məsləhət verib. Tuşla uzun kiprikləri boyamaq, göz qapaqlarını dünk kölgələr çəkmək, dodaqları haşiyəyə alıb rəngləmək olar. Lakin gözlərdəki xoşbəxtlik parıltısını sadəcə sevdiyimiz insanlar baxış edə bilər. Milliaz Bizim Cəbiş Müəllim filminin namiki Ziya Seyidbəylinin fotosunu təqdim edib. Tədbirlərdən birində lentə alınan fotoda əməkdar artist Xalidə Quliyeva, Şeyx Əbdülmahmudbəyov da yer alıb. Qeyd edə ki, Ziya Seyidbəyli tanınmış rejissor Həsən Seyidbəylinin oğludur. Xəzər TV-də yayımlanan İmtihan serialının aktrisası Güzel Kərimova evlənib. Oxaz xəbər verir ki, məşhurun toyu ötən gün baş tutub. Sənətçi Türkiyə vətəndaşı Talha Güneri ilə ailə həyatı qurub. Toydan fotolar sosial şəbəkədə paylaşılıb. Yeni mövsümdə ARB telekanalında aparıcılıq edəcək daha bir məşhurun adı məlum olub. Axşamaz xəbər verir ki, əməkdar artist Mehriban Xanlarova bu mövsüm sözgedən kanalda efirə çıxacaq. Hələ ki, aktrisanın verilişinin adı açıqlanmır. Qeyd edək ki, bu Mehriban Xanlarovanın ilk aparıcılığı deyil. O, bundan əvvəl bir neçə dəfə aparıcı kimi efirə çıxıb. Aparıcı Nəsib Nurun çalışacağı telekanal bəlli olub. Nəsib artıq ASTV-də çalışacaq. Bu barədə teleaparıcı özü məlumat verib.
Nəsib tamaşaçıların qarşısına anşlaq verilişi ilə çıxacaq. Qeyd edək ki, bundan öncə Nəsib Nur Dalğa TV-də yaradıcılıq üzrə rəhbər kimi çalışıb. Əməkdar artist Sevda Ələkbərzadə ifasını tənqid edənlərə cavab verir. Müğənni ondan sonra proqramında onun ifasını başa düşməyənləri konservator adlandırıb. Fikir mübadiləsi mütləq olacaq. Kimsə bəyənəcək, kimsə yox. Kimi konservatordur, kimi isə novatordur. Ona görə də bunlar normaldır. İnciməyin mənası yoxdur. Kimsə səmimi qəlbdən deyirsə, incimirəm. Ola bilsin ki, gəncdir, amma fikirləri konservatordur. Baxır, kim tənqid edir? Bəlkə o tənqid edənin ifasını heç mən qəbul edib, onu müğənni saymıram. Gedib özün musiqi nədir öyrənsin, sonra mənə nəsə deyər. Nəyisə musiqi tənqidçisi deyə bilər. Amma hansısa müğənni başqa ifaçı haqqında nəsə deyirsə, olmaz. Etik qaydalar var. Özüm də efirdə belə etmərəm. Bəyənmədiyim ifaçını niyə efirdə deyim? Tanınmış teleaparıcı Lami Ələkbərova bundan sonra fəaliyyətini Astv kanalında davam edəcək. Axşamaz xəbər verir ki, o Azərbaycan televiziyasının mədəniyyət kanalında direktor müavini vəzifəsinə təyin edilib. Qeyd edək ki, bu, Lami Ələkbərovanın Astv-yə ikinci qayıtışıdır. Belə ki, o 1996-2006-cı illərdə burada fəaliyyət göstərib. Daha sonra aparıcı, lider, ictimai televiziyada işləyib.